Triobitler. Triobitler 200 milyon ildən çox əvvəl tamamilə məhv olmuş, yalnız paleozoy dövründə yaşamış, dəniz boğmayaqlarının ən geniş yayılmış nümayəndələridir. Triobitlərin əmələ gəlmələri, inkişaf etmələri və yer üzündən yox olmaları bütün paleozoy dövrü baş vermişdir. Var olma dövrü 550 milyon il bundan əvvəl başlamış və təxminən 300 milyon il davam etmişdir. Xüsusən erkən paleozoyada o qədər trilobit var idi ki, növlərin sayı və müxtəlifliyi baxımından o dövrdə yaşayan çox hüceyrəli heyvan qruplarının əksəriyyətini üstələmişlər. Buna görə mezozoy erası təxminən 70-230 milyon il əvvəl dinozavrlar dövrü adlandırıla bilərsə, paleozoy dövrü triobitlər dövrü sayılır. 11 dəstəsi, 200-dən çox ailəsi, 5000 cinsi və 17000 növü mövcud olub. İlk dəfə trilobita adı Walks tərəfindən təklif edilmiş və ümumiyyətlə 1771-ci ildə qəbul edilmişdir. Lakin trilobitlər ilk dəfə Voigt tərəfindən 1698-ci ildə Turnigel adı ilə təsvir edilmişdir. Trilobitlər daha sonra Linnaeus tərəfindən 1745-ci ildə Entomolites adı ilə təsvir edilmişdir. Trilobitə həsr olunmuş ilk əsərlər əsasən təsviri xarakter daşıyırdı. Lakin artıq 19-cu əsrdə bu qrupu təsnif etmək cəhdləri olmuşdu. 1822-ci ildə Bronyar, 1852-ci ildə Barnard və s. Trilobitlər paleozoy dövrünə aid çuxurlarda qalıqlarına tez-tez rast gəlinməsi və vacib stratigrafik əhəmiyyəti səbəbindən bir çox tədqiqatçıların diqqətini çəkir. 19-cu əsrin əvvəllərində işləyən ilk trilobit tədqiqatçıları arasında Bronyar, Dalmangren, Pandir, Emrich, Burmester adını çəkmək olar. Trilobitlər yer üzərində yalnız fosil qalıqları şəklində qalmışdır. Trilobitlərin yer üzündə təxminən 300 milyon il əvvəl mövcud olmasına kömək edən həyat tərzinin nə olduğunu anlamaq üçün paleontoloqlar, bioloqlar demək olar ki, hər yerdə geniş yayılmış mövcud buğum ayaqlıları dərindən müşahidə edirlər. Buğum ayaqlılar hər yerdə, quruda və yer altında, şirin suda və duzlu suda, göllərdə və okeanların dibində, qarda və isti bulaqlarda, Arktikada və Antarktidada, dağlarda və səhralarda yaşayır. Buğum ayaqlılar çox ehtimal ki, çox hüceyrəli heyvanlar üçün mümkün olan bütün bəslənmə yollarını mənimsəmişlər. Selluloz və mum kimi həzm olunmayan maddələrlə qidalana bilər, neft karbohidrogenləri və hətta metan istehlak edə bilərlər. Bir sözlə, təəccüblü bir şəkildə ətraf mühitə uyğunlaşıblar. Buna görə də planetimizdə 500 milyon illərdir ki, mövcuddurlar. Trilobitlər isə onların aralarında ən qədimlərindən biridir. Trilobitlərin uzunluğu təxminən 80-90 cm qədər idi. Ölçüsü və növündən asılı olmayaraq, bütün trilobitlər bənzər üç hissəli bədən quruluşuna sahib idi və məhz bu xüsusiyyətinə görə trilobit adlandırılmışdır. Trilobit üç əsas hissəyə sahibdir: baş, segmentli gövdə və quyruq çanağı. Əksər müasir boğmayaqlıların yaxşı inkişaf etmiş gözləri var. Bunlar sadə, bir və ya iki linzalı və ya mürəkkəb yönlüdür. Bir neçə 10, 100 hətta minlərlə sadə gözdən ibarətdir. Paleozoy trilobitlərinin də gözləri eyni idi. Trilobitlərin nəhəng yönlü gözlərinin görmə səthləri bu canlıların çoxunun 360 dərəcə ətrafında bir anda görə biləcəyi şəkildə yerləşmişdir. Günümüzdə rast gəlinən trilobit qabığının müxtəlif formaları hər kəsi təəccübləndirir. Hamar yumru, dikənli, nəhəng və kiçik gözləri olan, iki hissədən və ya bir neçə gövdədən ibarət olan və s. Bütün bu fərqlilik bu canlıların həyat tərzi və qida rasionu xüsusiyyətini qiymətləndirməyə imkan verir.
Deməli, qida rasyonu və həyat tərzi müxtəlif olan müxtəlif qabıqlı, çanaqlı, onlarla trilobit növü eyni yerdə yaşayıblar. Əvvəllər trilobitlərin qurbanı tutmaq üçün yalnız üzvi maddələrlə zəngin torpaq qatını udaraq yeyə biləcəklərinə inanılırdı. Bu yaxınlarda bəzi trilobit növlərinin şübhəsiz yırtıcı olduğunu göstərən yeni dəlillər ortaya çıxdı. Bunu İsveçdəki bir tapıntı sübut edir. Süxurun üstündə yerdə yaşayan bəzi canlıların izləri və trilobitlərdən qalan izlər tapılıb. Trilobitin izi yerdə yaşayan heyvanın izini örtür. Paleontologlar belə bir nəticəyə gəliblər ki, trilobitin bu növü torpaqda yaşayan heyvanları axtarıb yeyirmiş. Yakutiyada bağırsağı tərkibi ilə qorumuş trilobitlərə rast gəlinib. Tərkibində dəniz dibi heyvan cəsədlərinə, süngərlər və braxeopadların hissəcikləri aşkar edilmişdir.